Baba, maşın saxlayıb geri gedir, bax. Bax, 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 geri gedir. Bax, vallahi billahi maşın özü geri gedir. Bax, xalası doydadır, maşın özü geri gedir. Sür gəlsin, sür. Qabağa sür, qabağa, qabağa. Sür qabağa, qabağa sür, saxlayasın qabaqda. Saxla, saxla. Baba, maşın özü geri gəlir, bax. Ay qardaşdır, bax, maşının özü geri gəlir, bax. Bax, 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 heç bir şey təzik yoxdur. Həfsiyo, əla.